Davam edirik. Mən istəyirəm ki, gəl Fidan, gəl. Ay yo olmaz ya. Gəl. Neynəməsin? Bacı qardaş arasına girməsən. Yox, mənim Şahab, işim yox. sən mane olma. Deyir, mən də sözlərdənəm. Hə, deyir, sən də biz tərəfdənsən. Eybi yox. Fidanımızı dinləyəcəyik, gözəl bir ifa ilə davam edirik. Fidan, buyur əzim. Tek tenha gezirdim üzgün, kederle mən dost oldum hayata küskün. Elə ki onu gördüğüm an hayat değişti, yaşamak için yalvardım Allah'a her gün. Ondan önce tek tenha gezirdim üzgün, kederle mən dost oldum hayata küskün. Elə ki onu gördüğüm an hayat değişti, yaşamak için yalvardım Allah'a her gün. Ben havanın eşkle yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Mən havanın eşklə yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Gece bir eşk yuxusu, mənə görə hər şey yuxudur, odur doğrusu. Milyon ətri qoxlasam da vermir əvəzini, tamam başqa bir ətirdi onun qoxusu. Sanki görürəm hər gecə bir eşk yuxusu, mənə görə hər şey yuxudur, odur doğrusu. Milyon ətri qoxlasam da vermir əvəzini, tamam başqa bir ətirdir onun qoxusu. Mən havanın eşklə yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Mən havanın eşklə yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Mən havanın eşklə yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Mən havanın eşklə yağan yağışını sevdim, mən yarımın eşklə baxan baxışını sevdim. Olmasa dünya mənə sanki qəfəsdir, yanımda olsun bir ömürlük mənə bəsdir. Təşəkkürlər. Fidandan gözəl bir ifa yenə səsləndi. Bu da, yenə 3 mahnının üçü də deyəsən Ruslana aid idi, eləmi? Çünki sonda Ruslanın bir imzası var. Xanım Ruslanla işləyir də. Bəli. Və Ruslan da çox istedadlıdır və belə deyək. Salamlayırıq. Eyni zamanda SMS-lərə də mən göz gəzdirmək istəyirəm ki, yazırlar ki, salam Mikail bəy, qonaqları salamlayırəm. Bugün Beyləqan rayonunda olan Tofiq müəllimin nəvəsi Aysunun 15 yaşı